Siz Cəlilabad və Şəmkir rayonlarının icra başçıları vəzifələrinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Ümid edirəm ki, bu etimadı siz doğrultacaqsınız. Cəlilabad və Şəmkir rayonlarının sosial-iqtisadi inkişafı üçün son illər çox böyük işlər görülüb. Dövlət investisiya proqramlarının icrası nəticəsində əsas infrastruktur layihələri icra edilib, ya da ki, bu layihələrin icrası başa çatmaq üzrədir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası çərçivəsində hər iki rayonda böyük abadlıq işləri aparılıb və demək olar ki, əsas infrastruktur layihələri icra edilmiş hesab oluna bilər. Hər iki rayonda elektrik təsərrüfatı tamamilə yenilənib və elektrik enerjisinin təchizatında hər hansı bir problem yoxdur. Qazlaşma işləri sürətlə aparılmışdır. Cəlilabad rayonunda qazlaşmanın səviyyəsi 90%-dən çoxdur. Şəmkir rayonunda isə 100%-a yaxınlaşır. Mən də bu hesab edirəm ki, son illər ərzində bölgələrdə aparılmış işlər arasında xüsusi yerə layiq olan işlərdir. Çünki təbii qazla vətəndaşlarımızı təmin etmək bizim əsas vəzifələrimizdən biri idi və bugün ölkə üzrə təbii qazla təchizat 96-97%-a çatıbdır və bu göstəriciyə görə dünya miqyasında Azərbaycan ən qabaqcıl yerlərdədir. Mənim iştirakımla Cəlilabad və Şəmkir şəhərlərinin içməli su layihələri mərasimləri həyata keçirilmişdir. Şəhərlərə 2013 və 2017-ci illərdə içməli suyun verilməsi də böyük hadisə idi. Eyni zamanda bir çox kəndlərdə bu problem öz həllini tapıb. Su varma ilə bağlı böyük işlər görülüb, bir çox arteziyan quyuları qazılıb, eyni zamanda Şəmkir rayonunda böyük su anbarı tikilib, Şəmkir çay su anbarı, hansı ki, həm Şəmkir, həm qonşu rayonların meliorativ tədbirlərin görülməsi üçün yeni imkanlar yaradıb, eyni zamanda suvarılan torpaqların ölçülərini, miqyasını böyük dərəcədə genişləndirib. Sosial infrastrukturla bağlı böyük işlər görülübdür. Hər iki rayonda 120-yə yaxın məktəb tikilib və ya əsaslı təmir edilib. İki böyük xəstəxana inşa edilib, 190 və 145 yerlik. Bundan əlavə Cəlilabadda müalicə-diaqnostika mərkəzi inşa edilib. İki böyük olimpiya kompleksi istifadə verilib. Yəni, sosial və infrastruktur layihələrin icrası göz qabağındadır. Və əlbəttə ki, rayonların uğurlu inkişafı üçün bu əsas zəmin yaradır. Çünki əgər bu ilkin addımlar atılmasaydı, rayonların inkişafından söhbət gedə bilməzdi. Və bütün bu işlər dövlət büdcəsi hesabına və mənim göstərişimlə, mənim tərəfimdən təsdiq edilmiş regionların sosial-iqtisadi inkişafı dövlət proqramları çərçivəsində edilibdir. Və Cəlilabad və Şəmkir rayonlarına icra başçıları təyin olunarkən onlara göstəriş vermişdi ki, siz artıq yerlərdə qalan məsələləri həll edin. Əsas böyük işlər görülüb, çox gözəl zəmin yaradılıb. Siz isə gündəlik həyatda elə işləyin ki, elə çalışın ki, həm vətəndaşlar sizdən razı olsunlar, həm rayonların inkişafı sürətlə getsin və təşəbbüs göstərin, investorları cəlb edin, sahibkarlara şərait yaradın. Ancaq əfsuslar olsun ki, real həyatda biz bunun tam əksini gördük. Və bunun nəticəsində və eyni zamanda
bırakılmış ciddi noksanlar, pozuntular ve rüşvetkorluk, korrupsiya hallarına göre hem Cəlilabad hem Şəmkir rayonlarının keçmiş icra başçıları cinayet məsuliyyətinə cəlb olunmuşlar. Ve herkes indi görür ki, qanundan yuxarı heç kim dayana bilməz. Ve burada herkes qanun karşısında beraberdir. Heç kimdə immunitet yoxdur, ola bilməz. Ve bütün dövlət məmurlarını vəzifəyə təyin edərkən, mən bu tövsiyələri verirəm. Ancaq sizdən əvvəl bu vəzifələrdə çalışmış insanlar ancaq şəxsi mənafeyini güdürdülər. Talançılıq, rüşvətxorluq, korrupsiya qurşanmışdılar. İnsanlara laqeyd yanaşırdılar. Rayonlar qarşısında duran gündəlik problemlərlə yox, öz şəxsi problemləri ilə, şəxsi biznesləri ilə məşğul idilər. Və əlbəttə ki, insanların haqlı narazılığına səbəb olmuşdur. Və bütün bu faktlar üzə çıxandan sonra, əlbəttə ki, hər iki icra başçısı öz vəzifələrindən azad edildi və indi qanun qarşısında onlar cavab verəcəklər. İstintaq gedir, istintaq hər şeyi göstərəcəkdir. Ancaq ilkin məlumatlar, o cümlədən sübutlar və istintaq materialları demək əsas verir ki, bu insanların cinayət məsuliyyətinə cəlb edilməsi tam əsaslıydı. Son illər ərzində bir çox yüksək vəzifəli məmurlar yerli və mərkəzi icra orqanlarının rəhbərləri, eyni zamanda sabiq rəhbərlər, nazirlər, icra başçıları, digər yüksək vəzifəli məmurlar cinayət məsuliyyətinə cəlb edilmişdir. Nəyə görə? Törətdikləri cinayətlərə görə, əməllərə görə. Və hər kəs bilməlidir ki, heç kim məsuliyyətdən canını, yaxasını qurtara bilməz. Və bunu mən dəfələrlə demişəm, bir də demək istəyirəm, sizə də deyirəm və bugün bütün digər məmurlara deyirəm. Əgər məmurlar öz işində yenə də bu çirkin əməllərdən əl çəkməsələr, onların da aqibəti eyni olacaq. Və hətta çıxışlarımın birində demişdim ki, əgər təmiz işləmək istəmirsinizsə, getməyin bu işlərə, razılıq verməyin, yoxsa bədbaxt olacaqsınız. Əgər siz bu məsuliyyətin altına girirsinizsə, onda, bax, dediyim kimi, qanun çərçivəsində işləməlisiniz və bu yüksək etimadı doğrultmalısınız. Və elə işləməlisiniz ki, vətəndaşlar sizdən razı olsunlar. Yoxsa indi istintaq materiallarının bir çoxunda göstərilir ki, bir neçə rayonun icra başçıları hətta ən sosial cəhətdən həssas təbəqənin nümayəndələrindən də pul, rüşvət almışlar. Mənim təşəbbüsümlə işsizliyin səviyyəsini azaltmaq üçün, xüsusilə dünyada gedən böhranlı vəziyyəti nəzərə alaraq, sosial-iqtisadi böhran, pandemiya dövrünü nəzərə alaraq, mənim təşəbbüsümlə indi minlərlə, 100 minə yaxın ödənişli ictimai işlər açılıbdır. Ən həssas təbəqə üçün və orada məvacib minimum əmək haqqına bərabərdir. Bunları da çox görüblər bu insanlara. Və onların da o ödəniş kartlarını öz kabinetlərinə saxlayaraq oradan pul çəkmişdir. Yəni, bu qədər vicdansızlıq ola bilərmi? Məşhur video kadrlar var. Heydər Əli Fondu tərəfindən dəstəyə, sosial müdafiəyə ehtiyacı olan
alelere gönderilen humanitar yardımın da dalına geçirler. Ve bu video kadrlar var. Herkes bunu görüp ve nifret etti bu adamlar. Ki ne kadar yardım gönderildi, bunun falan faizini götürerek pazarda satar. Ha, bu kadar alçaklık olabilir, vicdansızlık olabilir. Ha, bu insanlar özlerini biabır edirler. Bizim iktidarımıza leke vururlar. Eğer kimse hesap edir ki bu onlar için neticesiz kalacak, səhv edir. Mən hesab edirəm ki, artıq hər kəs başa düşüb ki, dövlət məmuru nümunə olmalıdır. Dövlət məmurunun fəaliyyətindən yerlərdə insanların dolanışığı, insanların rahatlığı aslıdır. Və onlar elə işləməlidirlər ki, daim insanlarla bir yerdə olsunlar. Mənim tövsiyələrimin İçinde bu tövsiyede hususi yer tutur hemşe. Size de diyorum, siz insanların içinde olmalısınız. Onlarla daim temasta olmalısınız. Onların kaygılarıyla yaşamalısınız ve imkan dahilinde çalışmalısınız ki onlara kömək edəsiniz. Ve aynı zamanda rayonların inkişafıyla bağlı, yine de diyorum, devlet tarafından, merkezi icra organları tarafından büyük işler görülüb, işlerin büyük hissesi görülüb. Şimdi siz yerlerde elə işləyin ki, rayonlar daha sürətli inkişaf etsin. Şimdi bizim bir çox rayonlarımız artık dotasiya almır mərkəzdən. Ancak 10 il bundan əvvəl demək olar ki, rayonların mütləq əksəriyyəti dotasiya alırdı. Nə üçün? Çünkü yerlerde yığılan vəsait məmurların cibinə gedirdi. Dövlət xəzinəsinə, dövlət büdcəsinə yox, məmurların cibinə. Və gecə gündüz elə burada qapılarda deməli fırlanıb hansısa maddi dəstək, maddi yardım istəyənlərin sayı kifayət qədər çox idi. İcra başçıları nəzərdə tuturam. Amma indi aparılan islahatlar nəticəsində bir çox rayonlar artıq dotasiya almır. Və biz elə etməliyik ki, ümumiyyətcə, yerlərdə, bütün rayonlarda artıq yerdə yığılan vəsait hesabına rayonların inkişafı təmin edilsin. Əlbəttə, biz hər bir rayonun inkişafı ilə bağlı lazım addımları atacağıq və əsas infrastruktur layihələrinin başa çatması o demək deyil ki, biz bu maliyyə və maddi dəstəyi kəsəcək, yox. Verəcəyik ancaq məqsəd yönlü şəkildə. Verəcəyik ancaq bütün qaydalar nəzərə almaq şərtilə. Bir də həbs edilmiş icra başçıları, təkcə bu Cəlilabad, Şəmkir rayonlarından söhbət getmir. Digər rayonlarda da tender prosedurlarını köbutcasına pozurdular. Yani tenderlerin qalibləri, dövlət xətti ilə aparılan layihələrin icrası ilə əlaqədar, o dövlət alışların icrası ilə əlaqədar tenderlərdə adətən bir neçə icra başçısına ya da ki onun müavininə yaxın olan şirkətlər qalib gəlirdilər. Nə üçün? Çünki burada da rüşvətxorluq və mənimsəmə halları kütləvi xarakter alırdı. Və bu da dövlət büdcəsinə böyük ziyandır. Əgər korrupsiya, rüşvətxorluq halları olmasaydı, baxın nə qədər bizim dövlət büdcəmiz artardı, nə qədər bizim imkanlarımız genişlənərdi. Və biz bugün aparılan islahatlar nəticəsində əldə edilmiş əlavə mənfəəti ilk növbədə insanların həyat səviyyəsinin yaxşılaşmasına yönəldirik. İndi ilin 9-cu ayıdır. Ancaq dövlət büdcəsində profisit yaranıb. Şəffaflıq nəticəsində, islahatlar nəticəsində və bunun böyük hissəsini biz yenə də insanların sosial müdafiəsinə yönəldirik.
Aynı zamanda çalışmalısınız ki rayonlara investisyonları cəlb edəsiniz. Həm yerli, həm xarici. Burada da fəallıq göstərilməlidir. Çünki özəl investisiyalar olmadan ölkəmiz istədiyimiz qədər inkişaf edə bilməz. Dövlət hər şey öz boynuna ala bilməz. Onsuz da dövlət investisiya xətti ilə bütün bu quruculuq, abadlıq işləri bütün ölkə üzrə görülmüşdür. Və sahibkarlara şərait yaradılmalıdır. Sahibkarlara imkanlar verilməlidir ki, gəlsinlər öz vəsaitlərini qoysunlar, iş yerlərini yaratsınlar. Ancaq bəzi hallarda iş görmək istəyən sahibkar problemlərlə üzləşir. Ona qarşı hansısa əsassız tələblər qoyulur. Ondan pay istənilir. Və sahibkar da küsüb gedir və ümumiyyətcə nə iş yeri yaradır, nə müəssisə yaradır, çıxıb gedir. Bu hallar da var. Buna da son qoyulmalıdır. Sahibkar əmin olmalıdır ki, o ancaq dövlətin vergisini ödəməlidir. Vəssalam. Xüsusilə nəzərə alsaq ki, həm Cəlilabad, həm Şəmkir rayonlarının çox böyük potensialı var. Münbit torpaqları var. İnsan resursları var. Hazırlıqlı kadr potensialı var. Hər iki rayonun əhalisi də kifayət qədər böyükdür digər rayonlarla müqayisədə. Və çox böyük sənaye və kənd təsərrüfatı, turizm potensialı var. Bunlardan səmərəli şəkildə istifadə etmək lazımdır. Baxın, dövlət hər şeyi edib, gözəl yollar çəkilib, qaz xətləri, elektrik xətləri, su varma, su anbarları, xəstəxanalar, məktəblər, idman qurğuları, ancaq qalan işləri yerlərdəki rəhbərlər etməlidirlər. Ona görə bu da sizə verdiyim tapşırıqlardan biridir və elə işləməlisiniz ki, bir də demək istəyirəm ki, həm insanlar sizdən razı olsunlar, rayonlarda işlər yaxşı geçsin, inkişaf olsun, quruculuq olsun, abadlıq olsun və belə olan halda məndən siz yüksək qiymət alacaqsınız. Əks təqdirdə sizi nələr gözləyir, sizdən əvvəl işləyənlərin aqibəti sizin daim gözünüzün qabağında olmalıdır. Mən ümid edirəm ki, siz mən deyən kimi işləyəcəksiniz. Eyni zamanda Cəlilabad və Şəmkir rayonlarının sakinləri, fəallar, gərək daim sizin fəaliyyətinizlə bağlı öz təhlilini aparsınlar və ictimai nəzarət güclü olmalıdır. İctimai nəzarətin gücləndirilməsi üçün siz yerlərdə təşəbbüs göstərməlisiniz ki, fəallar bu quruculuq, abadlıq işlərinə qoşulsunlar və eyni zamanda dövlət orqanlarında təmsil olunan məmurların işi də elə şəffaf olmalıdır ki, ictimai nəzarət də bunu təsdiqləsin. Onsuz da bizim kifayət qədər informasiya mənbələrimiz var və əgər nə isə orada düzgün istiqamətdə getməsə, əyri yolla kimsə getsə, ondan biz gec-tez xəbər tutacağıq. Ona görə bu da nəzərə alınmalıdır. Sizə mən bir daha demək istəyirəm ki, böyük etimad göstərilir və ümid edirəm ki, bu etimadı siz öz işinizlə doğrulacaqsınız. Cənab Prezident, sizin mənə göstərdiyiniz yüksək etimada görə dərin minnətdarlığımı bildirirəm sizə. Çox təşəkkür edirəm. Göstərdiyiniz etimadı sizin dəstəyinizə arxalanaraq yüksək səviyyədə doğrulacağıma söz verirəm. Çox sağ olun. Mən də öz növbəmdə sizin mənə göstərdiyiniz yüksək etimada görə sizə təşəkkür edirəm. Eyni zamanda qeyd etmək istərdim ki, mən bunu yüksək etimada yanaşı, yüksək məsuliyyətində qəbul edirəm və söz verirəm ki, rayonun iqtisadi, sosial mədəni inkişafının təmin olunmasında üzərindən gələnimi əsirgəməyəcəm. Bir daha sizə dərin təşəkkürümü bildirirəm yüksək etimada görə.